Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Erdoğan BMT'də Azərbaycandan danışdı. Azərbaycan torpaqlarına hücumları davam etdirən Ermənistan Cənubi Qafqazda sülhə və sabitliyə qarşı ən böyük maneə olduğunu bir daha təsdiqləyib. Axaras xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan BMT Baş Assambleyasının 75-ci sessiyasında video formatda çıxışında söyləyib. Dağlıq Qarabağ problemi başda olmaqla bölgədəki bütün münaqişələrin Azərbaycanın və Gürcüstanın ərazi bütövlüyünün və suverenliyinin qorunması BMT və ATƏT-in qətnamələri əsasında həll olunmasını istəyirik deyə Erdoğan qeyd edib. Sentyabrın 21-də BMT Baş Assambleyasının 75-ci sessiyası çərçivəsində BMT-nin 75 illiyinə həsr edilmiş yüksək səviyyəli iclasını izləmək imkanımız oldu. Dünya Birliyinin COVID-19 pandemiyası ilə üz-üzə qaldığı ümumbəşəri təhlükə dönəmində ən mühüm və nüfuzlu beynəlxalq tədbirə şahidlik etdik. Gördüklərimiz və eşidə bildiklərimiz dünyanın hazırki durumu ilə bağlı bir neçə qənaətə gəlməyə imkan verir. Təəssüf ki, beynəlxalq ictimaiyyəti düşündürməyə və məyus olmağa vadar edən qənaətlər güman etdiyimizdən də qat-qat çox və daha təhlükəlidir. Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Erdoğanın yüksək səviyyəli iclasda etdiyi tarixi çıxış bu təhlükələrin miqyasını çılpaqlığı ilə göstərdi. O, faktiki olaraq dünya birliyinə çağırış etdi. O, yaşanan təhlükələrin insanlığı və cəmiyyətlərin əmin-amanlıq içində yaşama haqqını təhdid etdiyini, bütövlükdə dünyanı qlobal qarşıdurmaya sürüklədiyini açıq şəkildə bildirdi. Daha ətraflı Oxuazın təqdim etdiyi analitik materialda. Rusiya ATƏT-in Minsk qrupunun həmsədri kimi problemin həllinə öz dəstəyini verir və bu sahədə səylərini əsirgəmir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarova ilə keçirdiyi görüşdə belə bəyanat səsləndirib. O bildirib ki, Ermənistan baş naziri Nikol Paşinyanın Dağlıq Qarabağla bağlı səsləndirdiyi fikirlər münaqişənin nizamlanması prosesinə maneə törədir. Bu rəsmi Moskvanın mövqeyidir. Rusiya tərəfi nizamlama prosesində işğal olunmuş 5 rayonun geri qaytarılmasının, əraziyə sülh məramlıların yerləşdirilməsinin və nəqliyyat kommunikasiya sisteminin bərpa olunmasının tərəfdarıdır deyə Lavrov əlavə edib. Putin dünyaya səsləndi. Yeni qərarlar lazım olacaq. Koronavirusdan sonra dünya iqtisadiyyatını bərpa etmək uzun vaxt aparacaq. Bunun üçün qeyri-standart qərarlar lazım olacaq. Axaras xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin BMT-nin 75 illiyi münasibəti ilə göndərdiyi video müraciətində deyib. Vladimir Putin dünya ticarətini qeyri-legitim sanksiyalardan təmizləməyə çağırıb. Ümumiyyətlə, dünya ticarətini maneələrdən, qadağalardan, məhdudiyyətlərdən, qanunsuz sanksiyalardan təmizləmək, qlobal artımı bərpa etmək, işsizliyi azaltmağa yardım edər. Göstəriş verildi. Ölkəmizdə toylar bərpa edilir. Azərbaycanda şadlıq sarayları, mərasim zalları və ticarət mərkəzlərinin fəaliyyəti yenidən bərpa olunur. Axaras xəbər verir ki, bu barədə Unikal Org məlumat yayıb. Bildirilir ki, artıq bununla bağlı yerli icra hakimiyyəti orqanlarına göstəriş verilib. Bütün rayonlar üzrə sözü gedən obyektlərin işlək sahələri rayon icra hakimiyyətinin əməkdaşları tərəfindən rəsmi qeydiyyata alınır. Yaxın zamanlarda toy və yas mərasimləri ilə bağlı yumşaldılmaların olacağı, eləcə də ticarət mərkəzlərinin müəyyən qaydalarla fəaliyyətə başlayacağı bildirilir. Məktəblərdə şagird və müəllimlər arasında koronavirusa yoluxma halları baş verib. Bu gözlənilən idi, çünki qabaqlayıcı tədbirlər yox həddindədir. Bu gedişlə 2 həftə sonra tədris prosesi dayandırılacaq. Bunu təhsil üzrə ekspert Kamran Əsədov Facebook hesabında bildirib. Onun sözlərinə görə, bugün Bakı şəhərində 30-dan çox məktəbin qarşısında monitorinq aparıb. Bəli, valideynlər məktəbə buraxılmır, amma bu həll yolu deyil. Şagirdlər məktəbə eyni girişdən daxil olub, elə həmin girişdən də çıxmamalıdır. Dərslər növbəli olduğuna görə bir qrup dərsdən çıxanda o biri daxil olur və qapının ağzında sıxlıq yaranır. Məktəbin bir neçə çıxışı istifadə edilməlidir. Ekspert qeyd edib ki, məktəbin qarşısında valideyn sıxlığının yaranmaması üçün xüsusi işarələnmə olmalıdır. Valideynlər ancaq xüsusi işarələnmiş yerlərdə dayanmalıdırlar. Yaşlı şəxslərin şagirdləri məktəbə gətirməsinə bir müddətlik məhdudiyyət qoyulmalıdır. Mövcud vəziyyət davam etsə, 2 həftə sonra tədris prosesi yenidən dayandırılacaq. Qeyd edək ki, ötən gecə Təhsil Nazirliyinin açıqladığı məlumata görə dərs ili başlayandan bugünədək 95 şagird və 26 işçi heyəti olmaqla 121 nəfərdə koronavirus aşkarlanıb. Bu da sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Məktəblərin yenidən bağlanması gündəmə gəlib.
Azərbaycan Prezidenti Cənab İlham Əliyev bugünlərdə ASTV, ITV və Real TV-yə geniş müsahibə verdi. Müsahibədə bütün digər önəmli məqamlarla yanaşı elan olunmamış müharibənin acı nəticələri fonunda işğalçı Ermənistanın yeni həmlə cəhdləri və əlbəttə Azərbaycanın cavab tədbirləri barədə fikirlər xüsusi yerə sahibdir. Ümumilli lider Heydər Əliyevin iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir sözlərini xatırlayıram və müsahibənin Respublikamızın neft-qaz strategiyasında daha bir önəmli hadisəsi olan Abşeron qaz kondensat yatağının yeni mərhələsi ilə bağlı tədbirdə verilməsini də təsadüf yox, təvafüq hesab edirəm. Heç kəsə sirr deyil ki, Heydər Əliyevin SSR rəhbərliyində yüksək vəzifə tutması və ciddi nüfuz sahibi olması amili Ermənistan və ermənilər erməniyanlılar üçün uzun illər çəkindirici faktor olmuş, separatçı hərəkətlərin gerçəkləşməsi də daxil olmaqla ərazi iddialarına, işğal cəhdlərinə qarşı sipər rolu oynamışdı. Heç təsadüfi deyil ki, yalnız Heydər Əliyev siyasi bürodan uzaqlaşdırılandan sonra Ermənistan və ermənilər Dağlıq Qarabağ ermənilərinin arxasında gizlənərək və onların əli ilə Respublikamızın torpaq bütünlüyünə, unitarlığına, suverenliyinə qarşı niyyətlərini açıq müstəviyə keçirdilər. Konkret şəkildə keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin Respublikamızdan ayrılıb, Ermənistanı birləşdirilməsi tələbi və əsassız iddiaları ilə çıxış etdilər. Səslərinin son illərində Respublikamıza qarşı ədalətsizliklər elan edilib. Azərbaycan xalqının cəlladı Qarbaçov və onun ermənilərdən ibarət yaxın ətrafı ölkəmizə qarşı nifrətlə yaşayırdı. Vizə haqsızlığı edən SSR-in rəhbərliyi dönüb, SSR-in ən çətin günlərinə 1941-45-ci illərə, müharibə illərinə, eləcə də müharibədən öncə və sonraya baxsaydı, SSR iqtisadiyyatı üçün Bakının Azərbaycanın necə fədakarlıqlar etdiyini xatırlasaydı, bəlkə vicdanları oyanardı. Amma oyanış üçün vicdanın özü olmalıydı. Özünü təmin etmək qüdrətində olan 2-3 respublikadan biri kimi Azərbaycana dotasiya ilə dolanan, mərkəzi büdcəyə daim yük olan Ermənistan qarşısında yenik duruma salmaq necə bir zihniyyətin məhsuluydu. Yaxşı xatırlayırıq. Dağlıq Qarabağda xüsusi komitənin yaradılması, o komitəyə Qarbaçovun köməkçisi Arkadi Volkisin başçısı təyin edilməsi, Qarabağın Azərbaycandan qoparılma planının tərkib hissəsi idi. Volskinin vaxtında azərbaycanlılar o vaxt Dağlıq Qarabağın bəzi yerlərindən zorla çıxarılmış, ilk etnik təmizləmə siyasəti aparılmış, azərbaycanlılar Xankəndidən qovulmuşdu. Yəqin Volskinin erməniyanlı fəaliyyəti qarşılığında erməni lobbisi tərəfindən ödülləndirildiyi, onun sonradan Rusiya sahibkarlar ittifaqına başçılıq etməsi heç də təsadüf olmamışdı. Bədnam 366-cı moto atıcı alayın azərbaycanlılara qarşı etnik təmizləmə işlərində Xocalı soyqırımında torpaqlarımızın işğal altına düşməsində həlledici rolu olduğu da tarixi faktdır və biz tarixin tarix olması, tarixin qələbə faktları ilə zənginləşməsi, haqsızlığa son qoyulması və ədalətin təntənəsi üçün çalışmağa məhkumuq. Ayrı-ayrı vətəndaşlara 2 milyon manatdan artıq borcu olan keçmiş deputat Rafael Cəbrayılov daha bir məhkəməni uduzub. Yeni Sabah az xəbər verir ki, keçmiş deputatın borclu olduğu şəxslərdən biri Təranə Fətəliyeva Ali Məhkəmədən də qalib çıxıb. Məlumat üçün deyək ki, Rafael Cəbrayılovun Təranə Fətəliyevaya $300,000 borcu var. Bundan başqa keçmiş deputatın Məlahət Qurbanova adlı vətəndaşa $580,000, Xatirə Nəcəfov adlı vətəndaşa $200,000, Yusif Orucov adlı vətəndaşa $200,000, Aynur Kazımova adlı vətəndaşa $100,000, Şəfa Məmmədov adlı vətəndaşı $80,000, Bəşir Məmmədov adlı vətəndaşı $60,000 və Allahverdi Səfərəliyev adlı vətəndaşı $30,000 borcu var. Təranə Fətəliyeva da daxil, adı çəkilən vətəndaşlar həm də baş prokurorluğa müraciət ediblər. Onların müraciəti əsasında baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət işi başlanıb. Əldə etdiyimiz məlumata görə artıq Rəfail Cəbrayılovun borclu olduğu şəxslərin ifadələri alınıb. Başqa bir məlumatda deyilir ki, cinayət işi başlandıqdan sonra Rəfail Cəbrayılov əmlaklarını satışa çıxarıb. Ehtimal edilir ki, həbs təhlükəsi ilə üzləşdiyini görən keçmiş deputat nəhayət borclarını qaytarmaq istəyir. Amma bunu Rəfail Cəbrayılovun vaxt tutmaq cəhdi kimi dəyərləndirənlər də var. Çünki bundan əvvəl də keçmiş deputat borclulara əmlakını satışa çıxardığını bildirmişdi. Əldə etdiyimiz məlumatlarda həmçinin qeyd edilir ki, keçmiş deputata bütün məhkəmə instansiyalarında qalib gələn borc sahibləri onun əmlakına həbs qoyulması məsələsini qaldıra bilərlər. Xatırladaq ki, Rafael Cəbrayılov borcu vaxtında qaytaracağını zəmanət olaraq 3-cü və 4-cü çağırış deputat vəsiqəsini girov qoyub. Vədinə əməl etmədiyinə görə borclu olduğu şəxslər məsələ ictimaiyyətləşdirib. Hadisə ictimai rezonansa səbəb olub və Rafael Cəbrayılov deputat mandatından imtina etməyə məcburiyyətində qalıb.